la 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 la. Ay, axşamınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Yenə sizi odlu alovlu yanar salamlarımla Kanal S-dən salamlayıram. Bugün həftənin bazar ertəsi birinci günüdür. Uğurlu bir iş həftəsinə başladıq. Təbii ki, hər biriniz artıq işdən evə qayıtmısınız. Yeməyinizi də yemisiniz və rahat şəkildə divanda, qoltuqda əyləşmisiniz. Bütün ailə ilə bərabər bizə tamaşa etməkdəsiniz. Hörmətli tamaşaçılarımız, bu həftədən də bir-birinə rəngarəng gözəl qonaqlarımız olacaq. Kanal S-in efirində xeyirli axşamlarda ölkənin ən reytingli baxılan show proqramıdır. Və qeyd etmək istəyərdim ki, proqramımızın araya ərsiyə gəlməsində bizim təbii ki sponsorlarımız var. Bizim baş sponsorumuz olaraq qeyd etmək istəyərdim ki, Femina Xəz Dəri Qaleriyasından danışmaq istəyirəm ki, xanımların seçimi olan Femina Xəz Dəri Qaleriyası bəylər üçün də yeni-yeni xəzlər, belə deyim də, icad edir. Siz də müraciət eləyə bilərsiniz. Növbəti bizim baş sponsorumuz, qeyd etmək istəyərdim ki, bu da Florence Tibb Mərkəzidir. Qısa müddət ərzində dostluğumuz baş tutub, maşallah, hər kəs də məhz elə birinci olaraq Florence-i seçir. 055-866-8444, Həsən bəy Zərdabi 78 və ünvanda fəaliyyət göstərən Florence Tibb Mərkəzi özündə ən son standartlara cavab verən tibbin xidmətlərini birləşdirir. Ali dərəcəli həkim, mama ginekoloq Arzu Məhərrəmovanın rəhbərliyi altında fəaliyyət göstərən Florence Tibb Mərkəzində həmçinin Amerika texnologiyası ilə hazırlanmış SO2 fraksional lazer aparatı ilə müalicə ultrasəs, EKG müayinələri də təcrübəli həkimlər tərəfindən qeyd etmək istəyərdim ki, fəaliyyət göstərir. Sosial tərəfdaşlıq layihəsi çərçivəsində Dövlət Sosial Müdafiə Fondundan pensiya, müavinət, təqaüd, ünvanlı sosial yardım və kompensasiya alan şəxslər nağdsız şəkildə 15% endirimlərdən də faydalana bilərlər. Şəhid ailələri ödənişsizdir. Qazilər də 50% güzəştdən əldə edə bilərlər. Və bizim sponsorumuza gəlincə isə bu da Dr. Seyfəddin Klinikasıdır ki, Həzə Aslanov metrosunun çıxışında yerləşir və həmçinin də miqren, zob, oynaq və digər xəstəlikləri müalicə edən klinikada təbii üsullarla da müalicə, laboratoriyamız, fizioterapiya da ixtiyarınıza verilib. Burada qurbağa ilə, zəli ilə və həmçinin də arı ilə müalicələrimiz var. Seyfəddin Əsədə çox dəyərli həkimimizi də buradan salamlayıram. Təşəkkür edirəm. Və təbii ki, komandamızın araya ərsiyə gətirdiyi layihəmizdir. Yenə qeyd etmək istəyərim. Layihəmizin başında dayanan Zərifə Tapdıq qızıdır ki, uzun illərdir ki, bu layihəyə rəhbərlik edir, yaradıcı insandır və xeyirli axşamlar olaraq elə proqramımızın qeyd etmək istəyərdim ki, prodüser də Sənan Sərdaroğludur, çox dəyər verdiyim dostum, qardaşım və rejissorumuz Kamranı buradan Odlu Alovlu salamlarla salamlayıram. Orxan abimiz var orada, maşallah işinin peşəkarı başındadır. Boyram, Boyram, Bayram Əyyublu, gözəl musiqiçi, istedadlı bir insan demək olar ki, öz işinin peşəkarıdır. Və Romana, Anara təşəkkür edirəm, gecikmə aparatında əyləşiblər gözlərinə, bax, buradakı acqurtlarda mənə baxır. Ha? Bizim operatorlarımız Toğrul, Orxan, Namik, bir də ki, kranı da idarə eləyəndə Tunardır. Maşın, bahalı maşın da var, ha, yer gəlmişkən. Və hörmət tamaşaçılarımız, ən əsası odur ki, montajçımıza da dərin təşəkkürümü bildirmək istəyirəm. Rafiqə, onun da əziyyəti çoxdur. Hər birinizə, əməkdaşlarımızın simalarını da gördünüz. Qəşəng subay oğlanlardılar. Namik də subaydı, deyir, vallaha nar, təzədən də evlənərəm mən. Gör necə, özü deyir ki, mənə təzədən də evlənmək istəyərəm. Bilmirləri, bunun canında nə var? Və hörmət tamaşaçılarımız, musiqilərimiz var. Maşallah, qonaqlarımız orada bir pıça-pıçla söhbət eləyirlər. Bir danışmaqdadırlar. Bilmirəm, nədən danışırlar. Bura söhbət qalacaq, yoxsa yox. Gözəl bir xanımdır. Uzun illərimin dostudur. Yəni, belə insanları indiki dövrdə qazanmaq çox çətindir. Bir sözlə, Dadaşovlar ailəsinin sevilən bir xanımıdır bu xanım. Onu dəvət etmək istəyirəm və hər zamanda onu deyəndə Rafael Dadaşovun mənə yox ha, hər kəsə bir əmanətidir. Səidə Dadaşovanı dəvət edirəm nəğməsi ilə xeyirli axşamlara, xoş gəlib, səfa gətirib.
Seyda, Seyda Dadaşova, hoş gelmişsin əzizim. Hoş gelin olsun. Mahnı kimindir? Maqı üçün idi. Həyat yoldaşına deyirsən də dağlar oğlu dağlar. Nə yaxşı gəldi mənə aldı bu dağlar oğlu dağlar. Amma dağlar oğlun yola saldı. Nətərsən əzizim? Ayaz, Allah verdi və təşəkkürümü bildirir. Çox qalmaqallı bir mahnıdır. Amma yəqin ki, mənim də ifamda bəyəndilər. Çünki halallığı da orada yaxşı bir şeydir. Bunu mənim ifamda eşitmək istədilər və nəhayət ki, biz də təqdim elədik. Ümumiyyəcə, bu igid oğullarmışçındır. Elə də deyirsən, qalmaqallı mahnı, sən qalmaqallı səndən uzaq, sən qalmaqaldan uzaq, sən bu günə qədər qalmaqala düşünsən ki. Qalmaqal məni gəl, tapır mən neyini. Səni tapmır, elə sən onu qurtdalıyıb, eşəliyib, tapırsan ki, sən. Mən, aha bala, valla günahım yoxdur. Xoş gəlmişsən, təşəkkür edirəm. Və daha bir bizim qonağımız var. Harada istəyirsən əyləş, hara sənə xoşdur. Elə bil ki, Məştağada öz evindəsən, maşallah. Harada istəyirsən otur. Qurban olun Məştağa. Növbəti bizim, qeyd etmək istəyərdim ki, qonağımız var. Mən istəyərdim ki, dəyərli dostumdur, uzun illərdir onu tanıyıram. Akademik Milli Dram Teatrının aktyoru, Azərbaycanın əməkdar artisti Elnar Qarayev buradadır. Səni elə sevə-sevə, gülə-gülə dəvət etmək istəyirəm. Gəl, gəl, axşamın xeyir olsun. Xoş gəlmisən. Elnarla bizi, belə deyim, uzun illər tanışdığımız var. Axşamın xeyir olsun. Xoş gəlmişsən əzizim. Sən də harada ürəyin istəyir, əyləşə bilərsən. Xeyir, uğurlu olsun, əyləşin. Təşəkkür edirəm. Çox gözəl bir insanlar. Gözəl aktyorumuzdur bizim. Birazdan onu belə danışdıracam mən inşallah. Gəl sən burada, mənim bu tərəfimdə otur, yanımda əyləşsən. Gəl. Və hörmət tamaşaçılarımız, daha bir qonağımız olacaq bizim. Musiqili qonağımız var. İstəyərdim hal-hazırda musiqili qonağımızı dəvət eləyəm. Və hal-hazırda Gülzar Bədirxanovanı dəvət etmək istəyirəm öz nəğməsi ilə. Gəlin eşidək. Salam. Salam, salam. Xoş gəlmişsiniz. Qəşən bir nəğmə alaq sizdən. Xeyirli axşamlarda. Gəlsin. Deməli, mahnımız hazırlanana qədər, onu da vurğulamaq istəyərdim ki, o səs yarışmasından sizi kifayət qədər tanıyırlar. Azərbaycan səs yarışmasından. Xeyirli uğurlu olsun. Hansı pilliyə qədər gəldiniz orada? Yarım finala. Yarım finala qədər gəldiniz. Bugün indi ifa eləyəcəyiniz nəğmə nə mahnısıdır? Sən ürəksən. Sən ürəksən. Mən ürəyəm elə. Mən ürəyəm, hal-hazırda elə. Bu gözəl. Mən ürəyəm. Boyram, musiqimiz hazırdır mı? Gəlsin elə bu mahnını, gözəl mahnını işidək. O zaman hələ ki, musiqimiz hazır deyil. Birazdan elə sizin mahnını bir bəh-bəhlə təqdim eləyərik. Siz də xoş gəlmişsiniz, siz də əyləşin. Çünki orada iki gözəl xanım əyləşiblər. Doğrudan qısa müddət ərzində elə bu gözəl xanımları tanımışam. Zərif, kübar xanımlardılar. Florence Tibb Mərkəzinin yaradıcısı, təsisçisi, baş həkimi Arzu xanım bax buradadır, Məhərrəmova. Və ən əsası odur ki, elə onun da daimi rəfiqəsi, həmişə onları dəvət eləyəndə deyirəm, Gülyanağla Gülyazdılar. Bir-birindən qopmurlar. İnan 24 saat pıçı-pıçı söhbət. Gəlin elə Bahar xanım Novruzovanı da dəvət eləyək. Çox peşəkar həkimlərdilər. Xanımlara yaxın olan sahədədirlər. Xanımlar üçün xeyirli axşamların da Ariyərsiyə gəlməsində böyük dəstəkləri var bu gözəl xanımların. Xoş gəlmişsiniz. Arzu xanım, necəsiniz? Həmişəki kimi şıq, yaraşıqlı, qəşəngsiz, xoş gəlmişsiniz. Bahar xanım da heç də, Allah, qarderobu dolu deyə bir-birindən gözəl paltarlarla. Səyidə müraciət eləyə bilərsən, ha. Hərdən deyilən ki, konsertə falan gedir. Bilirsən nə qədər geyimləri var, qarderobu doludur. Onun da Arzu xanımında. İndi Arzu xanımı demədim, siz haradasa da geyimlər uyğun ola bilər. Hörmət tamaşaçılarımız, qeyd etmək istəyərdim ki, elə bizim sponsorlarımızdan, baş sponsorlarımızdan biri də Florence Tibb Mərkəzidir. Bayaq elə açılışda məlumatlar çatdırdım. Bugün elə həkimlərimiz də qeyd etmək istəyərdim ki, məlumatlar çatdıracaqlar. Koordinatlarımızı da görürsünüz. Bir sözlə, bugün həftənin bazar ertəsi birinci günüdür. Çox maraqlı insanların əhatəsində proqramımız, xeyirli axşamlarımız Kanal S-dən başladı. Bir daha deyirəm, axşamınız xeyirli, uğurlu olsun. Səyid əzizim, birinci səni dəvət elədi, Dağlar oğlu mahnın gəldi, eşitdi. Maşallah, sən də elə bir nəslin nümayəndəsisən ki, yəni evdə incəsənətdən kənar bir insan yoxdur. Yoxdur. Allah sənin atava qəni-qəni rəhmət eləsin. Allah rəhmət eləsin. Yəni, Elnar həmin belə deyim də, çiyin-çiyinə Rafael müəllimlə uzun-uzadı bir yerdə çalışıblar. Bizim aramızda Arzu xanım Rafael müəllimlə yaş fərqi olmasına baxmayaraq, mənim dostum idi. Bax, Səyidə Allah şahid edir ki,
Elnar, inanırsan ki, çox biraz kaprizləri var idi, yaşadı olduqca, mənə yox deyə bilmirdi. Hə, bana deyə bilmirdi. Çox qəribə bir xəsiyyəti var idi ki, deyirdi, valla, mən deyir, biraz deyir, çəkiliş istəməyəndə, direkt deyən adamıydı, yəni heç bir şey çəkmirdi. Mən bu anarıma, bu oğluma, heç de deyə bilmirəm, bu uşaq mənə olsun deyir. Bu uşaq elə bir gipnoz edir mənə, o qədər deyir. Səmimidir. Çünki deyir səmimidir. Çünki bilirəm özüdür. Çünki bilirəm onun istəyini, onun içindən o pafos yoxdur. Onun bir dənə sözü var idi. Bir insanlara nisbi yaraşmır, yanaşmır. Həmişə doğrudan içdən insana yanaşması var və doğrudan yaşla deyil, dostluğu yaşla deyil. Valla, gör nə qədər fərq var idi. Bəlkəm də sən bu dəqiqə öyle onun nəvəsi də yaşındasan. Heç, ruhu şad olsun. Ruhu şad olsun. Oğlun gör neçə yaşı var. Heç vaxt mən onun doğum gündə yadımdan çıxmır. Çünki mənim anamla eyni gündədilər. Qeyd etmək istəyərdim ki, ayın 4-də, yanvar ayının 4-də gözəl sənətkarı idi. Sən onu axırıncı dəfə çağırdın radioda. Bəli. O necə belə səninlə o qədər səmimi danışdı. Sanki hiç radioda deyilmiş kimi. Sanki hiç o mikrofonlar yoxdur. O qədər o diyaloqları tətatət bir söhbətləri oldu. Elə bir evdə oturub söhbət. Biraz da elə onu bir daha da xatırlayacaq dəyərli sənətkarımızı. Bir daha da qeyd etmək istəyərdim. Bizim çox dəyərli belə deyim də həkimlərimiz buradadırlar. Bahar xan buradadır, Arzu xan buradadır. Siz də xoş gəlmisiniz. Bugün xanımlara çox belə deyim də maraqlı söhbətlərimiz olacaq. Gülzar xanımın da mahnısı reklamlardan sonra qəşəng bir mahnısı olacaq. Onu belə deyim sevə-sevə təqdim edəcək və dostum qardaşım buradadır. Belə gözəl xanımların yanına səni dəvət eləmişəm. Bundan gözəl nə ola bilər? Bayaq da siz elə Səidə ilə görüşəndə çox isti münasibət oldu. Bir anlıq fikrimdən çıxıb ki, axı Elnar aktyordur, Rafael Dadaşov da uzun illər belə çin-çinə çalışmışsınız. Yəni Allah qəni qəni rəhmət eləsin Rafael müəllimə. Yəni bir yerdə uzun illər doğrudan həqiqətən çalışmırıq. Düzdür, mən ondan çox kiçiyəm, amma yəni o elə bir insan idi. Böyüklə, böyük, kiçiklə. Söhbətimiz davam edəcək. Hörmət tamaşaçılarımız, çox qısa aramız var. Reklamlarımız xeyirli axşamlarda.
Teşekkür ederim. Çok sağ olun. Mükemmel idi. Birazdan sizden yine de mahnılar alacağız. Hörmət tamaşaçılarımız, xeyirli akşamlara tamaşa etməkdəsiniz. Ve qeyd etmək istəyərdim ki, həftə içi 5 gün ərzində bizi izləmək imkanınız var. Akşam saat 21'də başlayan proqramımız 23'ə qədər davam edir. Ekranda koordinatlarımızı görürsünüz. Yəni bizim efir vasitəsilə bizə qoşula da bilərsiniz. Instagramımızın direct bölməsinə yazmaq imkanınız var. WhatsApp nömrəmiz də ixtiyarınızdadır. Ve qeyd etmək istəyərdim ki, bugünkü günə nəzər salanda bugün sevimli müğənnimiz olan Xatirə İslamın anadan olan günüdür. Mən dəyərli Xatirəmi, həmişə ona Xatışım deyirəm. Xatışım, səni ürəkdən təbrik edirəm. Necə belə gözəlsən, kübarsan, yaraşıqlısan. Maşallah, səni bax bu yeni yaşın münasibəti ilə ürəkdən təbrik edirəm. Gözəl bir ailən də var, o oğul payın ki var. Allah Taala elə sənin belə deyim də, hər zaman onun xoş günlərini qeyd etməyi nəsib etsin. Və xoş günlərinə gələk. Bugün sevimli müğənnimiz, bir daha da qeyd edirəm ki, sənəti olan Xatirə İslamın anadan olan günüdür. Təşəkkür edirəm. Əzizim Elnar, xoş gəlmisən. Maşallah, Elnarı doğrudan o qədər çox istəyirəm ki, yüksək mədəniyyətə sahibdir və uzun illərdə tanıyıram. Maşallah, teatrın, Akademik Milli Dram Teatrının səhnəsində bir-birindən gözəl obrazları ilə yadda qalıb. Sonuncu tamaşaya gəldim, mən baxdım. Ah, bu uzun sevda yolunda. Mikail Müşfiqin həyatı ilə bağlı idi. Düzdür, sən dəvət eləməmişdin məni. Münəvvər xanım, sağ olsun. Gəldim orada, dostlarımı gördüm. Bax, Hacı Deməm müəllim. Sən, desəydin dəvət eləyərdim. Hacı müəllim orada, Allah uzun ömür versin. Bu yaxınlarda da ad günü oldu. Elə bir neçə gün öncə də sənin doğum günün idi. Bəli. Baxdım, çox ağır bir tamaşa idi. Amma mükəmməl idi. Yəni, insan o tamaşadan sonra onun təsirində qalır. Bir neçə saat onun təsirindən çıxa bilmir. Bu son işimizdir də. Hələ də teatrın səhnəsində var da bu. Bəli, bəli. Son işlərdən biridir, belə deyək. Ondan sonra Zəfər Yolu belə bir tamaşamız oldu. Ondan sonra Xurşud Banu Natəvan tamaşamız oldu. İndi hal-hazırda bir yeni tamaşa üzərində işləyirik. Əsrə Bərabər Gün. Çingiz Aytmatovun Əsrə Bərabər Gün əsəri əsasında bir tamaşa inşallah ki, bədii rəhbər Mehriban xanımın quruluşunda inşallah, yəqin ki, yaxın zamanda gəlib baxa biləcəksiniz. İnşallah, xeyirli uğurlu olsun, sənin tamaşalarına baxmaq bizə zövq verir. Çox bizə sağ olun. Sözün əsl mənasında zövq verir. Gülzar, əzizim, siz necə oldu o səs Azərbaycana qoşuldunuz, yəni xəbərdar oldunuz, xəbər tutdunuz, yəni necə oldu ki, müraciət elədiniz? Bu sənətdə idim. Yəni neçə il idi? 5 il idi artıq mən sənətim, yəni musiqi təhsilim var. Elə ani bir zəng dəvət aldım. Qəbul etdim, getdim, qatıldım və yarım finala kimi də. Yəni böyük bir komanda ilə çalışmaq necə idi? Necə təsir bağışlayır adama? Gözəl. Biz zaten hər zaman böyük bir komanda ilə çalışırıq. Bizim yəni el şənlikləridir. Yo, indi Səidə böyük komanda ilə çalışmır. İndi neynəsin? Deməli oxumasa. Yo, niyə ki? O böyük komanda, o böyük bir proje idi. Yo, niyə ki? Səidə komandasız deyə Səidə. Səidə maşallah. Səidənin yanında elə bir komandası var da, nəyə deyirsən deyir. Atdı da getdi də bu gün səni. Səni bir dənə futbola dəyişdi. Səni bir futbola dəyişdi. Səni bir futbola dəyişdi və getdi. Bax, görsən kişilərin aqibətində. Ona görə sənə qalan evdəki olacaq. O balaca olacaq sənə. O heçdə o mənim. Sənə... Allah sağ ol. O mənim həmişə gedim. Allah belə deyim də, kimdə yoxdursa ona nəsib eləsin inşallah. Amin, amin. Təbii ki, bu problemlər də bir də görürsünüz ki, gənc ailələr arasında yaşanır. Ona görə də bunun qarşısını almaq üçün vaxtında həkimlərə müraciət etmək lazımdır. Və elə həmin işlərin anaları burada əyləşiblər. Doğrudan. Təki elə futbola dəyişsin. Başqa bir şeylərə dəyişilməsin. Ay bala, onu təxminə və zaruda deyirəm. Mən bilirəm o necə güləşdi. Güləşə gedib bu. Mən bilirəm hansı güləşdən söhbət. Mən bilirəm hansı futbol. Yaxşı bu dəqiqə futbol oynayır o. Arzu xanım, deməli bir də görürsünüz də ailələrdir, sevir bir-birin. İki belə deyim də gənc oğlan, qız, ailə qururlar və bir müddət keçir, artıq bizdə də mentalitetimizdə də var axı, elə üstündən keçməmiş bir şey var. Ya necədir vəziyyət filan? Bu biraz da həmin o gəncləri belə deyilir, utandırır. İndi olur da bir də görsən yubanmalar baş verir. Təbii ki, vaxtında həkimə müraciət etmək lazımdır. Maşallah, Bahar xanım özü də gözəl mütəxəssisdir, ali təhsilli mama ginekoloqdur. Elə bax bu sahədən danışın ki, ümumiyyətlə iki cavan ailə qurursa,
Yəni, bəy kişi həkiminə müraciət etməlidirmi toydan öncə, xanım bir toy öncəsi müayənədən keçməlidirmi? Baxın, əvvəllər, Anar bəy, bu böyük bir problem idi. Yəni, həqiqətən ailə qururdular, bir ay keçməmiş onlar, sizin dediyiniz kimi bir şey varmı? Yəni, həkimlərə düşürdülər. Amma indi müasirlik nisbətən dəyişibdi. Məsələn, illər öncə demək olar kişilər heç həkimə getmirdi. Yalnız xanımın üzərinə düşürdülər, illərlə, aylarla xanım müalicə alırdı. Onun həyat yoldaşı yoxlanıb deyəndə qaynına dedi ki, mənim oğluma nə olub ki, mənim oğlum hər şey qaydasındadır. Amma yoxlayanda görürdün ki, sən demə illərdir bu xanım boşuna müalicə alıbdı, elə problem oğlandadır. Amma indi açıq deyim ki, müasir dövrdür, klinikamız çoxdur, tibb mərkəzləri çoxdur, müraciət eləyirlər, bəzən planlaşdırırlar, baxmayaraq təzə ailə qurublar. Hələ biz uşaq istəmirik deyə açıq sözlərini də deyirlər valideynlərinə, planlaşdırırlar və təbii ki, vaxtında müraciət etmələri çox yaxşıdır. Təəssüf ki, bəzi xanımlarda hətta evdə qız belə deyək ki, ailə qurmamışdan öncə problemləri olur. Yenə də mən illər öncəyə qayıtmaq istəyirəm. İllər öncə analar öz qızlarını həkimlərə, ginekoloqa aparmağa belə qorxurdular ki, deyəcələr bu qızını niyə həkim aparıb, görən nə problemi var. Yəni amma indi yenə də müasirlik, indiki tibb mərkəzlərinin çox olması və sim verişlərlə, belə bir verişlərlə artıq anlayırlar ki, əgər qız evdəykən problemləri varsa, çünki bizə müraciət edən təkcə ailə quranlar deyil, eyni zamanda qız uşaqları, ailə qurmayan oğlanlar belə vaxtında üzərinə düşürlər, müayinə olunurlar və erkən üzərinə düşən hər bir xəstəlik vaxtında diaqnoz qoyulursa, ailə quranda da az problem yaranır. Burada hamı ailəlisiniz? Çoğum var. Hə, maşallah, maşallah. Elnar özü də ailəlidir. Bir də mən subayam deyəsən aranızda. Səsini canıb alaram sənə. Yaman, yaman. Səs eləmə, səs eləmə. Hörmət tamaşaçılarımız, qeyd etmək istəyərdim ki, bax, Səidə mənim əzizim, maşallah, elə demək olar ki, gözümün qabağında böyüyübdür. Elə bax, həkimlərimiz burada əyləşmişkən, sən məsələn, Allah Taalanın bu sənə övlad qismət elədi də, bu böyük bir möcüzə idi də. Yəni, Bahar xanım, həqiqətən, bir mama ginekoloq olaraq və bax, Səidə özü bilir ki, o doğrudan da bir Allahın payı. Heç bir şey, yəni düzdür, lazımdır vaxtında, hər zaman lazımdır. Amma elə bir şey də var ki, doğrudan Allahın bir möcüzəsi deyilən bir şey var ki, heç bir şey müdahilə etmədən deyərdim də, 35 yaşında, yəni mən heç fikirləşməzim, artıq deyəndə evlad istəyirsəm, mən deyir, artıq əlimi üzmüşdüm, demək olar. Onda da bağışlayın, çox üzr istəyirəm, bir də görürüm, bətnimdə uşaq var. Yəni, doğrudan mən bunu bir möcüzə bilirəm. Yəni, heç bir şey, çünki nə qədər dərman, nə qədər iynə, dəvə dərman, get gəl, mən artıq bezdim. Artıq qarmanal nə deyir bir şey var da. Ay Allah, şişirəm, deyirəm, heç bir şey yoxdur, hər şey bıraxdım. Mən dedim, Allah sənə qurban, bir dənə, dedim, göyə qaldırdım ki, qismətsə olacaq, yoxdursa yox. Həmin, buyurun, buyurun. Siz istəyirəm, bəzən Səidə xanım, elə aldığınız müalicələr, yəni həmən təsir eləmir axı, biraz müddət verilir. Ola bilər, yəni elə bir müddətdir gəldi. Bəli. Bir müddətdən sonra nəticə alınır. Sən Bahar xanım kimi peşəkar həkimin əlinə düşməmişsən. Ola bilər, əlbəttə ki, hər bir şey bu dəqiqə dediyiniz kimi müasir zamanədir və hər bir şey maşallah inkişaf eləyir. Mən nini mən Sovet devrin uşağıyam, deyəm. Bu vaxta dəqiq gəlmədi. İndiki, bax, bugünkü gündə də tutalım, söhbət elə tək ana olmaqdan söhbət gedmir də. Yəni, sırf sizin sahəniz elə bir sahədir ki, xanımların bir rəfiqəsisiniz siz. Yəni ki, ilk növbədə sizinlə bölüşməlidirlər, sizinlə danışmalıdırlar. Bayaq da keçən proqramlarda da elə dediniz ki, məsələn, bir də görsünüz ki, həkim xəstə gəlir, onu düzgün yolundan deyirsiniz ki, bu xəstəlik yoxdur sizdə. Amma profilaktik müayinə məni ilə gəlir ki, hər bir insan, necə ki, elə maşınımızı aparırıq, yağın dəyişirik, texniki baxışdan keçirir, insan özünü də bir texniki baxışdan keçirməlidir. Anar bəy, elə xəstəliklər var ki, onlar əlamətsiz keçir, simptomsuz keçir. Təsadüfən gəlirlər müayinəyə, baxırıq ki, vəziyyət ciddidir. Yəni, vaxtında heç olmasa, onun üstünə düşəndə, müayinə, müalicə vaxtında başlayanda bir nəticə əldə eləmək olur.
Bir deyil olur ki, elə vəziyyətdə gəlirlər, çünki həkim də onun qabağında aciz qalır. Yəni ona görə profilaktika vaxtında bayaqları, bayaq bir söz deyiniz, o nikahla bağlı, sonsuzluqla bağlı ki, vaxtında yoxlama. İndi bizim qanunvericiliyimizdə də var ki, nikahdan əvvəl mütləq həkim müayinəsi olmalıdır. Və o, uyğunluqlar, qan qrupu olmalıdır. Görürsən, heç ananın xəbəri yoxdur ki, qızında tutaq ki, xəstəlik var, hansısa qan xəstəliyi və çox görmüş yolları. Qan xəstəliyi var, heç valideynin xəbəri yoxdur ki, bu daşıyıcı tutaq ki, hansısa qan xəstəliyin ya başqa bir şey. Tutalım, ailə nə qura bilər, böyük fəsadlar törədə bilər. Nə böyüklükdə sevgi olur olsun o cütlük arasında, nə böyüklükdə sevgi olur olsun, ortalığa sağlamlıq çıxanda, söz konusu sağlamlıq olanda o sevgi də bitir. Təşəkkür edirəm. Gözəl xanım, deyəndə ki, iki oğlunuz var, mən özüm belə, Elnur belə baxdı. Yəni, mən elə biləm, elə subay sağlıq bir xanımsız, qəşəng qalmışsız yeri gəlmişkən. Mənim böyük oğlum 4-cü kurs tələbəsidir. Demə. Balaca oğlum da əskərdir. Demə, o sözləri deməyin, qətiyyən. Allah saxlasın. Xoş günlərin belə deyim də, yığışaq gələk inşallah. Bir fərqi yoxdur, sənətindən asılı olmayaraq hər bir insan. Mənə gəlir ki, o ulduzluq ərəfəsi gəlir, o qamaşır insanın gözləri, amma vaxt gəlir və o ulduzluq da sönür, o populyarlıq da gedir, insana öz ailəsi qalır, övladları qalır. Bəli, düzdür. Bu dəqiqə, maşallah, gözünüzü açırsınız, deyir ki, biri artıq universitet tələbəsidir. Dördüm. Mən hesablayaq da nə qədər? Yaşlı başlı adamlar kimi danışsın, maşallah. Dünya görmüş, axsaqlar. Yox, vallahi, yox, həqiqətən. Afərin, maşallah. Balaca da əskərdir. Daxili qoşanlar, Allah bütün evladlarımız gəlsin. Tez qalxana, tez duranla, tez evlənən uduzmaz. Sən kimə deyirsən ki? Sən elə mən sən dünənləri kim tanıyanda sən subay sağlıq oğlan idin sən. Sən də bu əziyyətdən keçmirsən. Hamını yaman subayçılığa çəkirsən ha sən. Subayçılıq. Sən bu fəbli mən yox. Böyük bir fəsadlar yaşayacaq. Elnar adam körləyər, mən yox valla. Yox, sən elə hamıya subay, nə fikrin nədir? Çünki məni burada daşqalaq eləməsidir. Sən özün subaysan, sən subay deyirsən. Bəli, bəli. Subaylıq, sən elə çıxdın subay. Subaylıq sultanlıqdır. Xeyr, sultanlıq da deyil. Yaşayıb da həmin dövrlərdə maşallah. Elnarın biraz filminə gətirmək istəyirəm. Bir film çəkildi o vaxtı, bir 3 il bundan qabaqda. O reklamlardan sonra mən Günəşim ol serialından danışacağam. Allah, Allah, xanımlar, 6-7 il qızlar. 6-7 il çünki çox onu nümayiş elətdirdilər. Xanımlar qız ölürdülər bunun üçün. Nəyi üçün? Bax, nəyi üçün? Qısa reklamlarımız var. Qısa reklamlardan sonra elə o, mən deyərdim ki, həmin o filmin belə deyim də söhbətindən danışacaq. Bir sözlə, çox dəyərli insanlar qonağımızdılar. Xeyirli axşamlarda əsas məsələ. Xeyirlərimiz var. Gəlin izləyək. Reklamlardan sonra görüşürük.
Səidə, Səidə, Səidə Dadaşovanın ifasıydı. Xeyirli axşamlarda elə bu dəqiqələrdə eşitdiyi mahnı gözəldir. Amma bir mahnın var idi. Sən yaman o rezonans yaratdı, sevildi. Qırmızı alma mahnısı. Hə, qırmızı alma heç... Qırmızı alma sanki mənim o vizit kartım... Yo, vizit ona deməzdim mən. Elə barədə yox. Yəni bu indiki devir üçün 7-dən mən sizə deyim ki, 70-ə əgər bir mahnı sevilirsə, bu artıq sənin... 2 kilo Qızıl Əhmədə alıb gətirərdin də qırmızı almalardan. Nə olardı ki? Bax, bir o vaxt... Düzdür, sevilən mahnılar çoxdur. Yandım, amma yandım. Amma balacadan tutmuş, siz necə, hər elə mahnı olmalıdır ki, onu balaca uşaqda eşidən də məsəl üçün oynayır və sevir. Hətta yeni yetmə uşaq var ki, en şənliyində, ya bir proqramda görürüm, gəlb telefondan çəkir, mənim bir oxuyur. Yəni onun o devri deyir o mahnıya qulaq asmağa. Amma mən haradasa sənə pasport mahnı olaraq yandım, yandım. Elə Rafael Dadaşovun sözləri idi. O mənim zaten ən... Yandım, yandım. Bu sənətə gəlişimin burada bu mahnının çox böyük bir əlbəttə rolu var. Və əlbəttə Novruz Həsanovu buradan salamlayıram. Çox dəyərli insan, ümumiyyətcə çox gözəl bəstəkar. Apara cəmiyyətində sədri və deputatımız. Mən bu mahnı zaten mənim doğrudan vizit kartım o illərdir boyu gəlir və kim eşitsə, mən ona görə deyirəm ki, çox nadir hallarda elə bir mahnı olur ki, insan onu 7 yaşında da qulaq asır, 17 yaşında da, 16 və bir 70 yaşında da arvad gəlir, deyir ki, o mahnım var idi, sürüm, baxıram, böldürüm, ay Allah, yaşlı nəsildir. Bunu necə qulaqsın? Elan, ümumiyyətlə, sən bilirdin Rafael Dadaşovun qəşəng qələmi var. Çox sözləri də atamın idi. Hə, çox görə... gözəl. İlhamə Quliyeva onun nə qədər... Elə mahnılar var, heç vaxt ölmür. Onlar həmişə yaşayır. Ay, sağ ol. Elə faytonçu Nazimin elə adının ona verilməsi. Bəli, o fayton mahnısından sonra. Bəli, İlhamə Quliyeva neçə dənə onun mahnılarını oxudu. Brilliant Dadaşov özü nə qədər mahnılarını oxudu? Necə? Manana, çox insanlar. Hətta mən bəzən qıskan... Bir ara qıskanmağa başladım. Ən zəif şeirləri səndə olub ancaq. Valla, ən yağlarını oxuyurdu İlhamə Quliyeva. Sənə elə gələn zəiflərim. Hansı deyib armağı bu qatala görüm, hansını oxumursan. Bir dənə yandı mıydı da? Ən populyarlıq o gətirdi səni. Yo, niyə bana mənim gəl mahnım, Aslan Hüseynov yazıb gəl mahnımı mənə aranjımanlı, mənə hədiyə etdi. Sözləri atamındır. Sonra çox mahnılar var. Sadəcə, bilsiniz necə, o vaxtın devrində, mən kaset devrindən danışıram sənə. Mən indi elə-belə o balaca disklərdən danışmırıq. Bizim o vaxt devrimizə kaset devri idi. Sən babin də görmüşsən. Fəaliyyəti babin də görmüşəm. Fəaliyyəti studiyasında görmüşəm. Mədə müğənni istəyirəm ki, elə o fəaliyyəti devrində gəlib oxuyaydı bir dəfə. Orada oxuyaydı, bəli. İndi maşallah studiyalar o qədər açılıb ki. Gürcəl xanım, siz necə, kimə müraciət edirsiniz? Əsas kimdən oxuyursunuz mahnıları? Çalışdığınız daimi bir bəstəkar var mı? Çalışdım, daimi bəstəkar, elə bir yox. Mahnı tərzini ki, ardan seçirsiniz ki, məsələn, bu mahnını oxuyacam. Ancaq bax... Məsələn, bu, indi oxuduğunuz Sən Ürəksən mahnısı var. Kimin idi bu mahnı? Onu mənə sadəcə köməkçi atdı, belə deyək, İnstagram səhifəsində ki, bunu atıblar, Gürcəl xanım. Mən bəyənirəm. Yaxşı. Siz də xoşunuza gəldi də. Mən də qulaq asım, dinlədim. Atdım İsmail müəllimi, aranjmançımız. Gözəl aranjmançımı salamlayıram buradan da. O da bəyəndi, dedi, gül, yaxşıdır. Nə hiss etmək olar. Ümumiyyətlə, mahnıların bu dəqiqə özündə də bir fişqa olmalıdır. Nəsə, bax, elə bayaq Səidiyə deyirəm, alma, qırmızı alma, bax, fişqadır bu, nəsə bir tapıntıdır. O dövr getdi də, düşdüm sənə dalınca, gəldim, mən səni gözlədim, hə, Arzuxam, saatlarına, o vaxt var idi, 10 dəqiqəli, 15 dəqiqəli mahnıları qutarmırdı, klip də çəkdirirdilər. Yəni, o dövr bitdi, getdi, mahnı olmalıdır 3 dəqiqə, maksimumda bir 3 dəqiqə, 19-20 saniyə ki, dadımlı, doyumlu olsun. Oxudun, qoy ona qulaq asan tamaşaçı, dinləyici, onun üçün darıxsın həmin mahnı üçün ki, bir də radioda kəşf bu mahnını versinlər, eşidərdim. Yəni, işte, kasetdə elə bir mahnılarım var ki, sadəcə onlara vaxt lazımdır ki, mən onları yenidən aranjmanı elətdirim. Çünki çox möhtəşəm mahnıdır. Hətta bir mahnını mənim atam oturdu, bir yağışlı bir gün idi. Baharımız oldu qış, nə susursam bir danış, ürəyimiz niyə söndü, sevgi bizə niyə döndü? Çox gözəl bir mahnı, sadəcə o biraz o devirlərin aranjmanıydı deyə mən onu yeniləməliyəm. Bəli. Buna zaman lazımdır, bir gözəl aranjman. Hə, onda görəcəksən ki,
nə yağlı sözləri var. Görək də Allah qoysa inşallah ölməyə salamaq qalaq inşallah. Elnar, bayaq Günəşim oldan danışdıq. Yəni o serial doğrudan da bilmirəm o Cənub bölgəsində çəkilmişdi də Lənkəranda. İlk dəfə idi bu belə bir yenilik olurdu. Həm oranın da aktyorlarından çox geniş istifadə olundu. O elə serial vasitəsilə biz Lənkəran Dövlət Dram Teatrından da nə qədər aktyorlar tanıdı və bizim elə öz belə deyim də paytaxt belə deyim də paytaxtı yəni kifayət qədər tanınan teatrlarımızın aktyorları da o yer aldılar. Səni doğrudan da çox istəyirdilər. Baş qəhrəmanlardan biri sən idin də. Orada sənin adın Fərhad idi sən. Baxmışsan o filmə baxmamısınız təsadüfə? Çox populyar. Uzun bir Günəşim o serialı. Çox baxmışdınız siz yoxsa baxmamısınız təsadüfə? Çox gözəldir. Dəfələrlə onu nümayiş elətdirdilər. Təkrar-təkrar getdi. Hətta mən bildiyim qədər həmin serialı Özbəkistan televiziyası da dublaj eləyib öz dillərində verilmişdilər. Hə, ondan xəbərim yoxdur. Orada göstərmişdi. Bəli, bəli. 2016-2017-ci illərə çəkilib bu serial. Mənim belə deyək, bu sahədə serial işində ilk böyük işim idi. Baş rollardan, əsas rollardan biri idi. Bakıdan 4 aktyor getmişdi ora. Burada Elxan Quliyevi salamlayıram mənim dəyərli dostum. Elxan Quliyev, bəli. Gözəl sənətkarımız. Günel Məmmədov və Rəşad Kəsəmənli dostumuz. Bir də mən. Qalan hamısı Lənkəran teatrının aktyorları idi. Yəni çox maraqlı bir serial idi. Çox böyük də belə deyək populyarlıq gətirdi. Çox böyük reyting verirdi. Çünki məişətimizə yaxın idi. Həm də Lənkəran o talış ləhcəsi biraz orada var idi. Cəmaatı doğma gəldi, şirin gəldi o da var idi. Həm də əsas uğurlardan biri də ki təbiət qoynunda çəkildiyinə görə idi. Mən belə düşünürəm. Və sözsüz ki, həmən serialın rejissoru Şahin Qəhrəman, onun böyük zəhməti var idi. Mənim qrup yoldaşım olub, salamlayıram buradan onu. Buradan salamlayırıq Şahin Qəhrəmanı. Və həqiqətən çox böyük uğur gətirdi o serialı ilə. Orada çəkilən hamıya. Yəni ondan sonra hətta orada çəkilən bir çox aktyorlar başqa seriallarda çəkildilər. Amma həmən uğur nəsə gəlmədi. O serial orada çəkilən bütün aktyora balacasından böyüyünə hamı uğur gətirdi. Elə onun da fişkası o idi ki, bax sadaladı. Yəni ilk dəfə idi ki, Cənub bölgəsində onların məişəti, danışığı, məsələn tutalım məişətimizə yaxın olan görməmişdik. Təbiətin qoynunda çəkilirdi. Orada. Yox, təbiətin qoynunda çox filmlər çəkilib. Fişka tamam başqadır. Film başqadır, serial başqadır. İndi çəkilən seriallar yəqin ki, indi az çox baxmısınızsa Azərbaycanda əsasən çəkilir xəstəxana, idarə, bir dənə, iki dənə villa olur, ev olur. Ay sağ ol. Belə başqa, yəni əsasən qapalı məkanlarda çəkilir. Bir də indi Bakının küçələri də hamımıza tanışdı, yəni belə yuxarı aşağı. Amma təbiətin qoynunda çəkilməyi, yəni o serialın əsas uğurlarından biri idi. Film kimi gəldi. Orada at var idi, çay var idi, ocaq var idi, plantasiyalar var idi, yəni limon bağları var idi və s. Yəni olan plantasiyadan, o vardan dövlətdən biraz elə real həyatda da səhnə olaydı. Kaş olaydı. Kaş olaydı Aylnar, kaş olaydı. Deyirəm o plantasiyalar var idi orada. Torpaq sahələri var. Amma növbəti serial çəksə gəlib Arzu xanımın villasında çəkər. Bilirsən nə qəşəng inşallah. Məqbərədir bir dənə. Qoycu hamısı. Məqbərədir bir dənə. Məqbərə maşallah. Ya maşallah. Hə, maşallah. Allah özünə qismət eləsin inşallah. Ümumiyyətlə hardasa mən qeyd etmək istəyərdim ki bir adicə bir də görürsünüz ki, evin içində bir evi idarə eləmək bir ailəni, amma illərdir ki, Florence Tibb Mərkəzinə bu xanım burada rəhbərlik edir, təsisçisidir, yaradıcısıdır, baş həkimidir. Bayaq elə keçən proqramımızda danışdıq ki, əsas elə rəhbər özü də işçilərlə dost olmalıdır. Əli, əli. Dostluq oldusa, deməli hər şey gözəl keçəcək. Dostluq, yoldaşlıq mütləq lazımdır. Ümumiyyətlə, bax siz yaş dövründə olan xanımların kübarlıq o qədər xoşuma gəlir ki, yəni kübar, zərif, incə, yəni xanım fərqi yoxdur. Hər yaşda, bayaq Gülzar xanıma deyirəm ki, məsələn o yaşı mən verə bilmədim. Bəlkə də desəydi 25 yaşım var, inanardım ki, elə 25 yaşı var. Yəni xanım o gözəlliyi özündə qoruyub saxlamalıdır. Biri deyir, nə bilim, o vaxt radioya yanıma gəlir. Radioya gəlmişəm, sən xanımsan axı, sən evdən bayıra çıxırsan, sən tanınmış simasan, sən bir özvə çəki düzən ver. O gəlir, kişidən fərqlənmirdi. Bir də görürsən, bəzi xanımlar var ki, onlar at çəkmirəm mən, sənə baha başı oturar o at çəksəm. Və bizim Bahar həkim özü də həm də plastik cərrahdır, yəni açıq şəkildə o qədər belə deyim də, belə baxılası deyilə, yəni elə çətin mən deyərdim əməliyyatların öhdəsindən gəlir. Və elə əgər əməliyyat vaxtı da belə gülümsəyirsinizsə,
onda elə o həkim saatlarla sizin əlinizin altında uzana bilər. Etibarlı əllərdədir. Ümumiyyətlə, bu həkimlik sahəsi olub nəsildə, Bahar xanım? Sizə kimdən keçib? Yox, olmuyor. Mənim özümün arzum olub həkim olmaq. Onda Novruzovlar ailəsinin elə tək yeganə həkimisiniz siz də. Bütün nəsil başınıza fırlanar sizin. Başınıza fırlanarlar sizin. Sizin qəbul vaxtlarınız hansı saatlardadır? Mən hər gün saat 9-dan 1-ə qədər Florens tibb mərkəzində otururam, xəstə qəbulu. Sonra əməliyyatları ayrı klinikalar. Evdə görürlər hiç olmasa sizdi? Yox. Hərdən bir Arzu xanımın yanından qopun sizdə. Amma Arzu xanımın yanındayım. Sahələr elə bir şeydir ki, doğmalar səni görmür. Sən pasiyentlərin, sən işçilər daha çox biz görürük, nəinki... Çünki xəstələrə lazımdırlar. Bəli. Gözləxam, gəl görünmək, gəl görün. Bir sənə sağdan soldan baxsınlar bütöv şəkildə ki, nə yiyirsən, nə qidalanırsan. Sən nə yiyirsən, nə qidalanırsan, niyə bir hap belə qəşəng qalmışsınız? Hər şey yiyirəm, valla. Heç diyetə saxlamıram, daşda yumuşaq nə var deyirəm. Bəxtəvər sənin başı var, bəxtəvər sənin başı var. Dövətimiz sağlam, onda göz nəzərəmsin. Mahnısı gəlsin mi? Eşidək sonra açıqlayar, özü deyir, nəsə qadağaları var yeməkdə də çox güman. Mən inanmıram ki, bir qoyun qoyaq sənin qabağı var. Xəmir, çörəyidir, şirniyyatlı bunlar o qədər yemirəm. Və salam da. Amma sən görəsən bu xanımlar necə yeri xingəli qurudunlar. Mahnımız gəlsin, mahnımız. Bir mənə baxma zeyləmə, la zeyləmə.
Təşəkkür edirik. Çox sağ ol. Ay Gülzar, sənə baxıram, üşüyürəm mən Ay Gülzar. Mən pencəyidə belə badalas gətirmişəm. Sən qışı gətirmişsən, ona baxıram. Öylə bir yayın oğlan çağındadır. İndi görüm o yayda nə edəcək. Mən çox bağlı geyinə bilmirəm, valla. Hə də, sənin üçün hər zaman yaydı da. Hə, mənim üçün maşallah, hər zaman. Hörmət tamaşaçılarımız, qeyd etmək istəyərdim ki, bugünkü günə nəzər salanda bugün çox dəyərli bir bəstəkar xanım var. Elə mənim də qonşumdur. Bir binada yaşayırıq, bir blokda yaşayırıq. Hərdən liftdə də toqquşuruq onunla bir yerdə. Sevinç Tofiq qızı, Flora xanımla gözəl bəstələri olub, Gülyana xanımla gözəl işbirlikləri olub. Sevinç Tofiq qızı doğrudan da tanıdığım, dəyər verdim. Çox zərif kübar xanımlardan biridir. Və Səidə, sənətin də peşəkarıdır və həmişə cavan, gözəl qalmaq arzulayıram. Çünki qəlbi, ürəyi təmizdir. Sevinci əzim, sənə can sağlığı arzulayıram. Hər zaman, belə deyim də, gözəl bəstələrinlə, hər zaman, belə deyim də, taxtacılar, belə deyim də, qura biləsən. Təşəkkür edirəm ki, bax, elə məhz elə bugünkü günündə anadan olmuşsan. Sevinci Tofiq qızını bir daha da ürəkdən təbrik edirəm. Çox sağ olun. Və hörmət tamaşaçılarımız, söhbətimiz davam edirsə qeyd etmək istəyərdim ki, Akademik Milli Dram Teatrının aktyorudur, Azərbaycan əməkdar artistidir Elnar Qarayev, uzun illər tanıdığım. Neçə ildir tanımışam, bax elədir. İnanırsan, əlavə yerin bilən, Arzu xanım, bax yerin bilən, davranışın, duruşun, səhnədə də elədir. Hərdən gəlib bir neçə tamaşalarına baxmışam, deyirəm, yəni bu susqun oğlan budur, sənətinin doğrudan da bir fədakardır. Allah atasına da qəni-qəni rəhmət eləsin. Şükür ki, uğurların gördü. Dünyasını dəyişdi. Allah rəhmət eləsin. Allah elə rəhmət bir rəhmət kişinin də elə səni kimi bir oğlu olmalı idi. Ruhu şad olsun. Yaxşı ki, elə bax bu sənin əməkdar artist adına layiq görüləndə elə gənc yaşında almışsan bu belə deyim də ada dövlət başçımız tərəfindən sənin valideynin bax bunu gördü. Bax bunu gördü. İndi bilmirəm sənətə başlayanda çünki çox əziyyətlərdən keçmişsiniz. Mən danışıram sənə neçə illər bundan qabaqdan. Həqiqətən də İndi dövlət səviyyəsində dövlət başçımız o qədər gözəl şəraitlər yaradıb ki, yəni maaş baxımından olsun artırımlar var. Amma o vaxtdan mən danışıram ki, bir ara o teatrların o ağırlı vəziyyətlərində... Müəyyən vaxtlar var idi ki, hətta yol pulumuz eləmirdi aldığımız maaş. Hətta teatra yaxın qalırdınız, kiraya qalırdınız bir neçə adı. Hamısını bax bunların bilirəm. Bax, bugün sən artıq mən deyərdim ki, o bəhrəni görürsən. İndi artıq elə Elnara başlayıb işləməyə sən bu illər ərzində qurduğun addı filandı. Bəli, bəli. Gülzar xanım, toylara gedirsinizmi? Əlbəttə ki. Nə qədər? On qalsın. Niyə qalsın ki? Yox, bu dəqiqə bunu dindirin, 5000-dən, 8000-dən dəm vuracaq. Danış da bəlkə elə bir toy tutduq elə bu axşamın vaxtında. Yox, elə məclis var, o da baxır da var. Uzaqlığı, yaxınlığı, sahatı, yəni. İndi mən demirəm ki, Sibirdə toya çağıracaq. Tam elə Bakıda bir müsəlman ailəsi nə qədər tərrəməlidir sizi görmək üçün, sizi gətirmək üçün. Özü eşitdiyimə görə də tanınmış ifaçılarla da toylarda olursunuz. Əlbəttə ki, bəli. Nə qədərdir? Deməyim onu. Öz dəstəniz var? Var. 3-dür, 5-dür, 4-dür, nədir? Qulağıma denə sən mənim. Sən mənim qulağıma denə. Qulağıma denə. De. Anara denə. Nə? Elə də. Budur. Nə deyirdi ki, demə buzaq heç nə? Ay dədə vay, ay dədə vay. Səidiyə şükür. Allah sənin atava rəhmət eləsin. Sən bunun yanında şükürlüsən. Sən bunun yanında şükürlüsən bala. Sən bunu mən əsl qiyməti mən sabah Vüqar bizim qonağımız olacaq bariton Vüqar Muradov. Ondan soruşacağam. Bəzilərinə Allah belə deyim də insaf versin. Səndə nə qədərdir ki, ümumiyyətlə qiymətlər əzizim? Sən yaxşı qızsan, gözəl qızsan, gözəl müğənnisən. Bəsdir. Mən ümumiyyətcə, həmişə deyirəm ki, hər kəsin öz büdcəsinə görə, cibinə görə. Çünki elə bir ailə var ki, niyyət eləyir və istəyir ki, mən orada oxuyum. Qiymət deyəndə artıq elə bir qiymət deyirlər ki, mən heç deyirəm, heç gərək də deyil. Çünki əgər baxırsan, hamının axı oliqarx deyil, bilirsiniz necə, hər kəsin gərək anlayışlı yanaşasan, bir qiymət ola bilməz. Yox, mən demirəm, də özləri bərk gedənlər var. Bilirsiniz niyə? Onu yaxşı dedin. Bəzi insanlar başqa yolun yolçularıdır. Onlar üçün fərq etmir. Onlar qiymətini deyirlər birbaşa. 5000 deyir də, hə? Çünki o 5000 ona verməsələr, o bilir ki, o yığacaq. Sənə söz atır. O telefonu götürəcək, o 5000 onun kartına atacaq.
verəcəklər. Deməli o məbləği deyirsə, deməli ona verən var da, hə bunu da. O deyir. Kimsə hə deyirsə, deyir tutar, tutar məsələsi. Atmırsa deyir ki, bilsəcə özünə qiymət qaldırır. Elə ən bahalılar sizin ailədədir, sən darıxma. Elə ən bahalılar, brendlər, markalar sizin nəsildədir. Biz anadan gəlmə olmuşuq. Bəli, elə, elə sən maman, Sədaqət xanımı buradan öpürəm. Dadaşıla, Sevil Vokal Qızlar ansamblində elə maşallah başlayanda. Amma birazdan mənə pulları elə Arzu xanımdan Bahar xanım deyəcək. Onların pul büdcələri nə vəziyyətdədir. Reklamlara keçək. Dertlerimi sana danırsam neylersen bana göre neylersen Yüreğimi sana açsam dertlerimi sana danırsam neylersen bana göre neylersen Yarama merhem dilesem senden imdat istesem neylersen bana göre neylersen İstesem neylersen bana göre neylersen Sen südelenem desem Sana sevgilim desem Seni sevirem desem Neylersen bana göre neylersen Sen südelenem desem Sana sevgilim desem Seni sevirem desem Neylersen bana göre Bağlasam, kapını döyüp yalvarsam Neylersen bana göre neylersen Karşını kesip bağlasam Kapını döyüp yalvarsam Neylersen bana göre neylersen Yarama merhem dilesem Senden imdat istesem Neylersen bana göre neylersen Senden imdat istesem Neylersen bana göre neylersen Sensiz ölerem desem Sana sevgilim desem Seni sevirem desem Neylersen bana göre neylersen Sensiz ölerem desem Sana sevgilim desem Seni sevirem desem Neylersen bana göre Bundan öncənin gözəl əsəriydi, neylərsən. Yəni bu mahnını da uşaqdan böyüyə qədər hamı çox sevdi. Faiq Sücəddinov əsəridir, mükəmməl
Yəni İlhamə xanım buna elə bir möhür vurmuşdu ki, amma sən də başqa tərzdən bunu aranjman eləmişsən. Çox qəşəngdir. Bəli, çünki ana xəttə dəymədən, məsuliyyət bəli, kantatana dəymədən, yəni onun əlbəttə ki, ona zaten dəysə bu günahdır. Çünki belə bir möhtəşəm əsərə toxunmaq, onu başqa bir şeylərə çevirmək gərək deyil. Sadəcə onu müasirləşdirirsən və əlbəttə ki, belə bir mahnıya məsuliyyətlə gərək yanaşasan. Artıq bunu istəyirsənsə oxumaq, ya oxumalısan, ya da ki, heç bu mahnıya möhür vurulub da, bəli, bəli. Başa düşdünüz necə? Xoşunuza gəldi mahnı? Gözəl xanım, xoşunuza gəldi? Hər zaman sevə-sevə. Nəsə belə bir təhər, belə bir baxırsınız oradan, belə bir təhər. Hər şey yaxşı. Davaya salırsan, bir yaxud toy məsələsi düşdü, o sizə aid deyil. Mən heç, o başqa bir şeydir. Mən dediyimə deyirəm, mesajı tutan tutur onsuz da. Buradan baxan bilir. Mən zaten mənə aid bir şey yox. Çünki hər yüksək miqdar... Biz incidirsə, biraz yoxsa necə? Yox, mən bilmirəm o neçəyə gedir toya. Sən gələm, ayağın daşlıya gəlmirsən, dava salmışsan bu xanımlar arasında. Qızla mənə davaya salacaq. Mən niyə davaya salıram ki? Çünki sən deyirsən, mən burada deyib başqa şey deyirəm ki, mən hər kəsin büdcəsinə görə, biz... Yəni belə bölüşür. Nə bilirsən sən onun büdcəsində nə qədər pul? Bilirsən Bahar xanımın evində nə qədər pul yığıb, nə qədər pulu var? O toya neçəci qiymət, o özü bilər. O bugün bayaqdan məndən soruşan qulağıma neçə dedi, neçə dedi? Mənə deyib də. Bir şeylə razı deyiləm ki, Səidə xanım deyir ki, onun bəlkə ehtiyacı yoxdur, başqa yollarla gəliri var. O yox. O sizə deyir, o elələri var. Niyə? Qiymətə gedənlər hamısı yolun yolçusu deyil ki, bu səhnədəyəm qurban olum. Əgər bugünkü gündə elə bir insanlar var ki, mən bilirəm kimə deyirəm o sözü. Yəni mən dediyim sözü dediniz. O ücret biraz yəni yaxşı alınmadı. Yoxdur. Səsi də yoxdur. Özlərinə Allah qiymət şükür, qoyurlar. Sənətimiz də var, səsimiz də var, özümüzə də hörmət edirik. Adamları var Allahımıza ki, şükür. Onlar özünə qiymət verirlər. Ona görə indiki zamanda əfsuslar olsun ki, belə insanlara daha çox yer verirlər. Məsələn, sizin çox gözəl səsiniz var. Bizi xalq sevirsə, bizi el şənliyində, toyunda görmək istəyirsə, o pulu bizə verirsə, o bizim günahımız deyil. Yəni, o əslində düz yanaşma deyil ki, hər kəs... Yox, mən razı deyiləm. Yox, valla, mən üzür hesab eləyəm. Yox, mən tərk edəcəm bu verişi. Yox, yox, yox. Yəni, o siz düz demirsiniz ki, onun ona ihtiyac başqa yolla, yəqin yolçudur. Sizə demirəm axı, mən o sözü. Yox, siz düz... Siz bütün hər kəsə şamil etdiniz ki, demək, yüksək miqdarda pula gedən müqayyət başqa yolun yolçudur. Düz yanaşma deyildir. Mənim qonaqlarımın yemibsə, içi göynəməməlidir. O söz toydan getdi. Sən məndən soruşdun ki, Səidə, toya neçə gedirsən, düzdürmü? Mən dedim, hər kəsin büdcəsinə görə, dedinmi? Hər kəsin cibinə görə. Mən, yəni ki, elə toy olub ki, mən aşağı da qiymətlimişəm. Heç olub ki, pulsuz da gedib oxumuşam. Bir çox. Amma niyə Gülzar xanım getdi, mən bilmirəm. Burada nə var idi ki? Heç bir... Ay, balam, bilsiniz necə, mən durub getmərəm. Çünki o sözü mən üzərimə götürmürəmsə. Mən durub getmərəm. Daşıymış ayağın, Elnar. Deyəsən, səni daha çağırmayacam. Arzu xanım, sonra da deyirsiniz ki... Baba, belə qiymət qaldırırlar da. Özlərinə qalmaqal yaradırlar, özlərinə reyting verirlər. Durub çıxır gedir ki, indi sensasiya olacaq, yazacaqlar. Amma sizin yerinizdə olsam, mən bu səhnəciyi buradan yığışdıraram. Yəni, bax bu... Yox, səhnəci deyək. Mən nə deyim onda? Özüm oturum onun yerində ki, mənəm Gülzar. Bu ümumiyyətlə... Mənəm Gülzar. Bu incidenti kəsərəm, heç vermərəm efirə. Yox, kəsərəm canlı verilirsə, bunu kəsərəm deyəndə ki, oldu, bitdi, getdi. Yəni, indi kim gedirsə yolu açıq olsun. Amma burada doğrudan da bir davalı bir şey yox idi. Sənət başqa bir şeydir. Mən 30 ilin bu səhnədəyəm. Hələ mən. O qədər mənim üzərimə gəliblər. Geri gələndə birbaşa üzərimə gəliblər. O günlərdə Elza Seyidcahana da sən elə nəsə demişdim. O dillənmədi. Elza Seyidcahan bizim dəyərli sənətkarımızdır. Biz artıq, o başqa, bu başqa, o başqa sən bir tərəzi... Barxam, siz yaman gülürsünüz. Öyle bir ki, davadalaşdan xoşumuz gəlir. Yox, bu kimin? Bahar xanıma deyirəm. Mənə aid burada sual oldu. Yox. Mən soruşdu, mən də dedim ki, belə bir insanlar var ki, özlərinə qiymət qoyulur. Əslində, mən səni anladım. Doğrudan mən səni anladım. Mən heç o qızı tanımıram. Mən şəxsən, sən o səs Azərbaycan deyəndə,
Mən şəxsən o qızı tanımıram. Yox, durdu, dəvət elədi. Mən burada elədi, gördüm. Yo, o da sənə jest elədi, səni qaldırdı, rəqs elədi. Yox, Gülzar bax sizi dəvət elədi, siz də rəqs elədiniz. Ümumiyyətlə, mən durmasaydım. Yox, sən özün də belə deyim, yola gedən adamsan. 100 ildə az qala tanıyıram Səidəni. Həqiqətən, ha. Yəni ki, ilanla da yola gedə bilər. Üzü yola insandı, bəli. Valla Səidə xanım, mən də belə başa düşdüm ki, ümumi dedi. Yəni, xanımı tanımır, heç niyə o xanıma söz də atsın ki? Əgər tanımadığı adam, adam niyə söz atsın ki? Bəli. Yəni, mən düşünmürəm ki, o xanıma dedi. Onda gəlin, buna bir belə deyim də, rahatlıq gətirmək üçün mən elə Akademik Milli Dram Teatrının orada albanlarım var orada, albanlarımı öpmək istəyirəm. Səidə Quliyevanın. Öpürəm, çox sevirəm sizi. Sənubər İskəndərlini. Bəsti Cəfərovanı, Zemfira Nərimanovanı, Hicran Nəsirovanı, mən buradan həmçinin Firəngiz Mütəllimovanı, Məlikə Əsədovanı, hamısı mənim albanlarımdır, hamısı ya. Bir-bir öpürəm hamısın. Yaxşı, bitdi artıq. Bitdi artıq. Mən yaraşmazı cılız insandan durub cılız. Arzu xanım, gəlin belə deyim də başqa bir yönümdən. Bayaqdan mehribançılıqdan danışırıq, dostluqdan danışırıq, rəfiqəlikdən danışırıq. Səidə, mən də səni kifayət qədər uzun illərdir tanıyıram. Mən bilirəm sən onu hara, necə dedin. Bax, bir dəfə kişi yanından aralandı, bax, oyun çıxartdın onda da. Ərin bir də. Nə oyun çıxartdın? Sual mənə verildi, ona da verildi. Sual sənə qulağıma qiymət dedi. Mən qiymət heç vaxt... Mən qiyməti də çəkmədim. Aysa, mən o qiyməti heç bilmirəm. Mən onu nədən, sən mənə yönləndirirsən sualı. Sən eyni, ikimizə də eyni sualı yönləndirdi ki, sən də enişəliklərini gedirsən. Mən dedim ki, hər kəsin cibinə görə, kasıb ailə var ki, mən o qiyməti deyə bilmərəm onlara. Valla, ən rahatı Bahar xanımdır. Bu dəqiqə soruş ki, evdə pulları hara qoymuşsan, hamısını deyəcək. Amma yox, pulu nəyi var, hamısı üstündədir. Bahalı-bahalı zinət əşyaları sevəndir. Bugünkü gündə mən belə qalmaqallar yarasaydım, bu dəqiqə mən haralardaydım. Rahatlaş artıq sən, biraz da qırmızı almanı oxuyarsan, qəşəng olar. Səidə xanım əsəbləşib. Yox, mənə kimsə tavır trip yapmasın. Hər bir məclisdə söhbət ola bilər, söz ola bilər. Hər sözü insan özünə götürməz. Axırda da bir ilə məclisdə olduq, Zərifə xanım girin məclisdə. Gör orada bir dənə söhbət oldu, gör orada bir dənə söz oldu. Yəni, əgər kimsə özünə götürürsə, belə pis çıxmasın, deməli, bu özünə götürürsə, deməli, bunda nəsə var ki, özünə götürürsə. Bir problem var da bu insanda. Qurban olun dillərimizə, deyin də. Açıqı deyilmək olsa belə böyütmək lazımdır. İndi danışaq əsas belə deyim, bax, həkimliyimizdən, mən bayaq əbəs yerə demədim ki, həm mamaginekoloq olaraq kifayət qədər sevilən həkimsiz. Mamaginekoloq. Bəli. Veriliş qutarı indi bilirsən. Yox, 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 mən burası bir şey yox. Stomatoloqdır. Yox, ev başqa şey yadıma düşdü. Veriliş qutarı indi bilir. Bəs bayaqdan bir quranlıq biz burada söz danışırıq. Yox, başa düşdüm, mən indi burası bir adam yadıma düşdü ki, lazımdır. Demə adamın adında, sən Allah bizi qana salarsan, heç kimin adını çəkməsən Allah. Gücünə naramı düzəltmişəm elə hamısı ilə, valla. Hamısını çox istəyirəm, valla. Lalə Dadaşovanı da çox istəyirəm. İradə Dadaşovanı da çox istəyirəm. Sədaqət xanımı da çox istəyirəm. Son beşiyim də Brilliant Dadaşovadır, onu da çox istəyirəm. Amma biz hamı Səidə xanımı çox istəyirik. Bəli, Səidə xanımı istəməmək olar. Öpürəm sizi, gözəl. Səidə xanımı nə vaxt götürüm, vurum qoltuğuma gəlimə, biz sizin yanınıza. Ürəyiniz nə vaxt istəyir? O qədər qonaqpərvərdirlər. Canım sizi, görünür istəsəz, gəlin. İnsanın içi nədirsə, onun üzündə də yansır. Gəri içdən insan gəri çirkəb olmasın. Mən bunu hər zaman deyirəm ki, mən neçə illərdə, onda mən gərək bu səhnədə şey olmayam. O qədər üzərimə gəldilər ki, o birbaşa mənə ünvanlan sözlər oldu ki, mən hər şeyin öhdəsi, hətta bunu deyim, sözünüzü bağla gəlsin. Deyir ki, mənim atam bəzən mənə dedi ki, qızım, gördün ki, orada üzərimə çox gəlirlər. Xanım xeyla, qadınsan, qızımsan, sən çox kövrəksən, sentimental insansan. Ola bilər səni, nəsə o, qaralamaq istəyəcəklər də, sən heç narahat olma, mən sənə icazə verirəm, dur, çıx, get verilişdən. Yəni, sən onu özüvə götürməlidir, necə eləyirəm? Deyirəm, papa, sən atamsan da, sən üçün sən gedə bilərsən, sözü deyə bilərsən, deyirdi, sən də deyə bilərsən sözü. Düzdür, çox kövrək insanam, gözümün yaşı ucumdadır. Amma baxır harda, kimlə və necə, mənim artıq mənə olmayan, mən demədiyim şeyi heç kimi... Səidə xanım, əzizim, mən səni neçə ildir tanıyıram. Mənə? Zaten mənim zatım bəllidir. İnsan zatı gəlir xanım olmasın. Mən səni maşallah illərdir tanıyıram, səni çox istəyirəm. Hər şey yaxşıdır, gözəldir və bilirəm ki, sənlə bayaq əbəs yeri, sən ilanla da yola gedən adamsan. İlan fısıllayıb üzərvə də gəlsə, sən onu da sığallayacaqsan ki, tək orada davadalaş olmasın. Qalmaqal lazım olsaydı, siz görürsünüz, bir yaxt dediniz ki, Ezi xanım, mən Ezi xanıma o qədər dəyər verirəm ki, bizim
çok değerli bestekarımızdı. Gör ne güzel. Onda o günlere ağ yıl qara sermişdin. Musiqilər mən? Ha, nə söz saytlar yazmışdılar. Biz ya mən qayıtdım dedim ki, mənim atamı tacları layiq gördü. Çok güzel. Hörmətlə yanaşıram. Başka bir məsələ də ev məsələsində biraz bizdə belə. Yo, tac nə? Yo, dedim ki, mənim ölüm belə arzuladım. Taca layiq gördüsə biz də inşallah bizim də o da taclara layiq qadındır. Mən bax bunu dedim. Və biz bu yaxınlarda en şənliyindən də birində çox gözəl də görüşdük və gözəl də salamlaşdıq. Siz bilirsiniz o sənətkardır, onun o başqa, o getdi, bitdi, getdi. Demisən o sözü ki... Qalmaqal lazım olsaydı, ay sağ ol, dediyim, mənə qalmaqal olsaydı, neçə vaxtdan qabaq deyilib bu söz. Bəli. Gör, mən neçə vaxtdan sonra çıxıram efirə, sadəcə o anons getdi deyə mən artıq məcbur oldum fikrimi bildirim. Ki, mənə bir şey qaranlıq qaldı. Hərdən, onu da deyim, yox, Səidə özə rus təhsilli xanımdır da. Ha. Bir də görsən ki, o sən cümlələri elə deyirsən ki, səhv anlaşılır da. Mənə qaranlıq nə gəldi ki, ev məsələsindəki ev yox idi falan filan. Sadəcə bu qaranlıq qaldı. Amma qalan mənim üçün... Bizə hal-hazırda tamaşa edənlər var. Gəncədən bizi izləyirlər. Məlahət xanım bizə salamlar çatdırır. Deyir, qonaqlarınız gözəldir. Amma niyə orada belə... Haykü yarandı, heç istəməzdi. O xanım da gözəl oxuyurdu. Çox sağ ol Məlahət xanım. Deməli, buradan ucardan yazırlar. Mən buradan bizim layihə rəhbərini salamlayıram. Çatdırmaq istəyirəm ki, Ucar rayonu 6 saylı məktəbin bütün kollektivinə başda. Məktəbin direktoru Şəlalə xanıma buradan salamlar. Bətorə xanıma, Tünzailə xanıma, Nazilə xanıma, Əminə xanıma xüsusi olaraq sevgi dolu, məhəbbət dolu belə deyim də salamlar çatdırırıq. Və burada Müşabə xanım da var, Məhəbbət xanım da var. Bir sözlə müəllimlər, pedagoglar komandasına mən qeyd edərdim ki, Atəşin salamlarım var, 6 saylı. Ucar şəhərinin orta məktəbidir. Hər birinizi alqışlayıram. Bizim çox gözəl təhsil işçilərimizdə Allah var eləsin. Və hörmətli tamaşaçılarımız, davam eləyiriksə, bayaq ilə həkimlərimizə ünvanlandım. Reklamlardan sonra bu barədə ətraflı olaraq belə deyim də söhbətimiz olacaq. Bir daha da mən qeyd etmək istəyərdim ki, elə bizim proqramımıza da Florence Tibb Mərkəzinin sponsorluğu ilə tamaşa etməyə dəsə sən dayanmayasan, sən dayanmayasan. Reklamlar.
Səidə Dadaşovanın ifasında mükəmməldi, qəşəngdi. Və bizim sponsorlarımız var. Qeyd etmək istəyərdim ki, bizim sponsorlarımızdan, baş sponsorlarımızdan biri ilə Florence Tibb Mərkəzidir. 055-866-8444 əlaqə nömrəsidir. Həsən bəy Zərdabi 78 ünvanında fəaliyyət göstərən Florence Tibb Mərkəzi özündə ən son standartlara cavab verən tibbin xidmətlərini birləşdirir. Ali dərəcəli həkim, mama-ginekoloq Arzu Məhərrəmovanın rəhbərliyi altında fəaliyyət göstərən Florence Tibb Mərkəzində həmçinin Amerika texnologiyası ilə hazırlanmış SO2 fraksional lazer aparatı ilə müalicə, ultrasəs və EKG müayinələri də təcrübəli həkimlər tərəfindən həyata keçirilir. Florence Tibb Mərkəzi həm də özündə bütün növ laborator analizləri yanaşı EKG müayinəsi və evlərə çağrı xidmətini də həyata keçirməkdədir. Qeyd etmək istəyərdim ki, sosial tərəfdaşlıq layihəsi çərçivəsində də Dövlət Sosial Müdafiə Fondundan pensiya, müavinə, təqaüd, ünvanlı sosial yardım və kompensasiya alan şəxslər nağdsız şəkildə 15% endirimlərimizdən faydalana bilərlər. Şəhid ailələrimizə ödənişsizdir və qazilərə də 50% güzəşt əldə edə bilərlər. Gözəl. Allah sizi var eləsin. Mən hər dəfə bunu təqdim edəndə, Arzu Həkim, bu istəyirəm, bax, buna bir özünüz də burada aydınlıq gətirəsiniz ki, bu nə aparatıdır? SO2 fraksional lazer aparatı. SO2 fraksional lazer aparatı. Demək olar, Azərbaycanda çox tibb mərkəzində var. Bizdəki aparat digər aparatlardan fərqi, xüsusi yığma Amerika texnologiyasına hazırlanmış bir aparat cihazdır. Bu cihaz vasitəsilə, demək olar, tibbin bir çox sahələrində, o cümlədən ginekologiyada, dermatologiyada, və kosmetologiyada, yəni dəri üzərində kandilomaların, poliplərin götürülməsi, çapıqların aradan qaldırılması üçün mükəmməl bir əməliyyat aparırıq. Elə bugün bir patientimiz gəlmişdi, hansı ki bir ay öncə onda bədəninin müəyyən bir nahiyələrində çapıqlar var idi. Biz o çapıqları əvvəl və sonra çəkmişdik. Həqiqətən çox patient razı qalmışdı. Yəni, deyir, mən komplekslə gəzirdim qolumda, daim görsənirdi. İndi çox rahat, deyir, mən istədiyim kimi uzun qollu paltardan azad olmuşam. Digər sahələrdə də işlədirik. Mən istəyərdim, Bahar xanım ginekologiyada açıqlıq gətirsin. Hə, orada da istifadə olunur. Bəli, ginekologiyada çox işlədirik. Bəli, buyurun, buyurun Bahar həkim. SO2 aparatı ilə ginekologiyada mükəmməl nəticələr almaq olur. Mən uzun müddət açıq əməliyyat edən həkim olmuşam. Yəni, açıq şəkildə narkoz, xəstəxanada yatmaq. Sizin səhifəniz var mı oradan sizi, məsələn, bəli, izləsinlər? Bəli, bəli, bəli. İnstagramda var, TikTokda var. Aha, hamısında Florence Tibb Mərkəzinin özünün səhifəsində var. Bəli, aha. Bəli. Deməli, açıq əməliyyat edirdik, hansı ki, ən azı xəstənin o əməliyyat üçün 2 gün vaxtı gedirdi. Narkozla, qan itirməklə, tikiş qoymaqla. Amma indi bu möhtəşəm bir aparatdır da. Gəlir xəstə 15 dəqiqənin içində yeri keyləşməklə. Əməliyyatın müddəti olur 5 dəqiqə. Həmin o aparatla müddəti 5 dəqiqə. Sonra da bir yarım saat, bir damcı olsun belə inanamazsınız ki, qan yoxdur orada. Nə ağrı yoxdur, nə qan yoxdur. Elədik, yarım saatda uzandı, qayıtdı həyatına. Heç olmayıb belə olsun. Bir şey. Çox sağ olun. Çünki özü kabiliyyət edir həm də eyni zamanda. Bəli, bəli, təşəkkür edirik. Və əməkdar artistimiz Akademik Milli Dram Teatrından təşrif buyurub bura. Elnardan söhbət gedir. Elnar, bayaq o tamaşalardan danışdıq. Ümumiyyətlə, teatrda seriala baxırsan, filmə baxırsan, amma tamaşanı gəlib canlı izləmək doğrudan başqa zövq verir. Yəni canlı nəfəs, birbaşa aktyorla sən təmasda olursan, bir neçə saat onun təsirindən çıxmırsan. Hətta ora tamaşaya adam tək gəlmirdi. Gəldiyin insanlarla qaydanda belə başlayırsan onu müzakirə etməyə də. Və tanınmış aktyoru da səhnədə görəndə insan daha da xoşuna gəlir ki, bu filan aktyordur, filan tamaşadan görmüşəm. Maşallah, sən də o sevilən aktyorlardan sanki, elə mən demək olar ki, biraz orta cərgələrdə oturmuşdum, o səsiniz oradan gəlir. Əvvəllər idi biraz o teatrlarda tamaşaçı qıtlığı olurdu, amma indi dövlətimiz, maşallah, dövlət başçımız o qədər gözəl şərait yaradıb ki, bəl, bəl. Baxırsan, yəni doğrudan da hələ mən olmuşam da sizin qrim otaqlarında da, o, tam belə deyim də aktyorun əlinin altındakı istifadə etdiyi rekvizitlərin tutmuş, qrim otağında belə deyim, güzgü otağından tutmuş hər bir yan ta səhniyə qədər hər şey mükəmməldir. Yəni daha isti havada istidən otura bilmədim, soyuqdan otura bilmədim, belə bir şey yoxdur. Doğru, demək olar ki, bütün mədəniyyət müəssisələrimiz hamısı son illərdə, son 5-10 il ərzində
hamısı təmirdən çıxıb yüksək səviyyədə akademik milli dram teatrda həmçinin. Yəni özün görmüsən deməyə ehtiyac yoxdur, tamaşaçılarımız da bilir. Düz deyirsən, düz buyurursan, teatr bir başqa aləmdir. Yəni onun sehri var, cazibəsi var. Mən özüm aktyor olduğum halda başqa bir teatrlara gedirəm, olan tamaşalarına baxanda, yəni oturub o pərdə ki açılır, mənə tamam başqa bir hisslər gəlir. Hansı ki mən onun mətbəxini bilirəm, amma yenə mənim üçün maraqlıdır. Bir başqa sehirli bir aləm kimi gəlir. İndi mən təsəvvür edirəm tamaşaçıya bu necə gəlir? O pərdə açılanda, yəni o aktyorları səhnədə görəndə və təsəvvür edəndə ki səhnə arxası bunlar necə olurlar, yəni necə tamaşaya hazırlaşırlar, məşqlər necə olur? Bu doğrudan maraqlı bir dünyadır. Yəni teatr bizim biz aktyorların ikinci evidir də. Bəzən hətta birinci də olur. Bir də görsən evdən daha çox teatrda vaxtımız keçir. Yo, ən əsas da budur ki, bax sən sənə başqa bir teatra gedirəm, orada tamaşaya baxanda mətbəxi bildiyinə görə bilirsən ki, pərdə açıldı, bağlandı, tutalım hansısa bir məqamda aktyorun işi, o keçir arxada, ola nələri yaşayır. Zəncirvari işdir də, bir-birinə belə deyim də bağlı bir kollektiv işdir. Kollektiv işdir, əlbəttə, kollektiv işdir. Biri olmasa artıq bütün elə bir ki, komanda dağılmış kimi olacaq. Ah uzun bu sevda yolunda məni ən belə deyim də maraqlı mənim üçün gələn o süfrədə yeyib içmə süfrələri var idi. Orada deyirdim Səidə, fikrim qalmışdı orada ki, nə qoyublar ora. O gün elə qonağımız Münəvvər xanım oldu, Münəvvər Əliyeva. Deyirəm, ay Münəvvər, sən Allah nə yiyirsiniz orada? Bir iştahla yiyirsiniz ki, adam da oturub, biz də antrakta gözləyirik ki, biz də heç olmasa bu fetə gedək də. Rekvizitlər olur onlar, yoxsa amma yiyirlər axı, həqiqətən görürüm, yiyirlər. Yəni, əsl yeməkdir belə deyək də, yəni. Bildiyim yeməkdir. Mükəmməl idi. Mən istəyərdim ki, orada Mikail Müşfiqin yaradıcılığından, həyatından söhbət gedirdi. Çox gözəl onun şeirlərini orada hərrə belə deyim də, o yığıncaq ətrafında başladılar onu deməyə. Bəlkə bir şeir gəlsin elə, musiqimiz də hazırdır. Elnarı bir eşidəyik. Elə bilin ki, elə Akademik Milli Dram Teatrının səhnəsindəyik. Əməkdar artisti bax bu dəqiqə eşidirik. Buyur əzizim. Çox sağ olunlar. Mən düzdür. Bugünə qədər bir çox verilişlərdə, bir çox yerlərdə. Düzdür, verilişlərə onu deyim ki, çox getmirəm açığı. Niyə getmirəm? Sən də zəng eləyəndə mən dedim mənə ki, yox deyə bilmirsən. Mən bilmirəm ki, Anar, gəlib orada nə danışacağam? Çünki mən bayaq Səidə xanımla da söhbət edirdim. Dedim, mən biraz show biznes adamı deyiləm, yəni show əhli deyiləm. Ona görə bilmirəm, yəni nə danışacağam. Birdən elə sual verərsən, cavab verə bilmərəm, yəni pərt olaram. Bu şeyləri fikirləşirəm, ona görə çalışıram. Biraz uzaq olum, amma sən o qədər belə deyək, tərbiyəli, o qədər mərifətli, o qədər belə bu sənət adamlarına diqqətcil bir insansan ki, yəni mən adam yəni yox demək mümkün deyil. Anar Heybətov da bu dəqiqə bizə baxır, yazmışdı mənə. İnşallah gələn həftə bizim qonağımızdır. Şeir gəlsin, sənlən. Eşidək sən əzizim. Çox sağ ol. Sabir Rüstəm xanının gözəl bir şeiri var. Anama məktub. Gözəl. Əziz anam, nə zaman ki mənim işim tərs gələrdi, mənə yaman hisslənərdi. Deyərdin ki, bir qulaq as, səndən mənə oğul olmaz. Düşünərdim, vaxt ötüşər, oxuyaram, yaşa dollam. Anam görər böyüyəndə ona necə oğul olur. İllər ötüb, yekəlmişəm, böyümüşəm əzzana. Tay tuşumun arasında sözü ötən bir cavanam. Daha çatmır qulağına, kiminləsə dalaşmışam. Filan qızı görüm deyə evlərinin ətrafında gecəyəcən dolaşmışam. Kitablara baş qarışıb, unutmuşam qoyunları. Daha çatmır qulağına gündə 100 cür oyunlarım. Meşələrdə azıb qaldı dəcəlliyin qoşunu da. Yaman atdım. Yaman atdım. Dəcəlliyin, kitabların daşını da. Məndən yenə giləylisən, ana, bugün eşitmişəm. İndi bildim mən əvvəllər necə böyük səhv etmişəm. Bilməmişəm, yaşa dolmaq, şair olmaq, alim olmaq, oğul olmaq deyil hələ.
Böyüklər var, bircə gün də heç oğulluq etməmişdi. Alimlər var, anasının dar gününə yetməmişdi. İndi bildim nə istedad, nə şan şöhrət, nə də atsan oğulluğa bəs deyilmiş. İndi bildim o sözləri əbəs yerə deməmsən. Xəstəsənmi? Yorğunsanmı? Aydan aya bilməmişəm. Dar günündə, tək günündə köməyinə gəlməmişəm. Düz demsən sən o sözü, düz demsən iki gözüm. Görünür əzəl gündən analarda bəxt olmuyor. Qızlar üçün vaxt tapıram, sən üçün vaxt olmuyor. Kinolara, görüşlərə, məclislərə, çağırışlara, yüz söhbətə, yüz qeybətə, yad illərə səyahətə vaxt tapıram, sən üçün vaxt olmuyor. Taliyə bax, övlad kimi xidmət üçün vaxt olmuyor. Görünür, əzəl gündən analarda bəxt olmuyor. Bu qədər. Gözəl. Sabir müəllimi buradan salamlayıram. Sabir Rüstəm xanını, çox dəyərli yazarımız, gözəl şəxsiyyət. Axırıncı dəfə Sədaqət xanımı nə vaxt öpmüşsən? Sən mənə nə istəyirsən? Ümumiyyətlə söz soruşsan. Axırıncı dəfə mamanı nə vaxt öpmüşsən? Buradan öp onu, öpüş göndərmə. Maç edirəm mamamı. Hamımızın, biz bilirik ki, niçin valideyn yerini heç kim heç nə vermir. Bəli. Allah bütün valideynlərə heç bir evi də böyüksüz etməsin. Can sağlığı versin. Düzdür. Biz necə bu zamanə də belə bir zamanədir. Ümumiyyətcə həyat elə bir şeydir ki, insan sözü unutqan anlamına gəldi. Bilirsən də sən özün insanın sözünün mənası unutqan deməkdir. Mənası insan müəyyən dərəcədə nə isə unutmasa bəzi şeyləri insan havalanar, beyni havalanar, sadəcə yaşayır. Allah bütün anaları qorusun. Təşəkkür edirəm. Və bizim sponsorlarımız var. Onlara təşəkkür eləyəcəm. Spentem Plus kremidir. Dərini qısa müddətdə bərpa edən bir kremdir. Dərinin infeksiya riski olan bütün növ zədələnmələrində sıyrıntı, cızılma, aşılanma, yanma, o cümlədən ayaqların xorası, yataq yaraları, uşaqlarda və böyüklərdə, bişməcələrdə lazer epilyasiyasından sonra dərini bərpa etmək üçün istifadə olunan unikal bir vasitədir. Yanma hissini aradan qaldırır və infeksiya almağa da qoymur, qısa müddətdə də bərpa eləyir. Həkimlə məsləhətləşin və təbii ki, aldığınız məqamda içərisini mütləq oxuyun. Təşəkkür edirəm. Növbəti sponsorumuz isə Gripov siropdur. Uşaqlar üçün soyuq dəymə və qrip əleyhinə bir vasitədir. Məlumdur ki, havalar soyuyan kimi bir sıra infeksiyalar, o cümlədən qrip də xüsusən uşaqlar arasında yayılır. Soyuq havalarda qızdırma, burun tutulması, burun axma kimi hallarla hər birimiz üzləşirik. Gripov sirop unikal preparatdır. Banan dadı olduğu üçün isə elə Namiq də tez-tez elə onun dadına baxır. Yəni rahat bizim operatorumuz ondan da qəbul eləyir. 5-15 milli gündə 3 dəfə də qəbul eləyə bilərsiniz. Təşəkkür edirəm və mən buradan təşəkkürüm olacaq Könül Qamanovaya, gözəl stomatoloqdur. Bəyaz dişlərinizin daha da bəyaz, gözəl formada görünməyi istəyirsinizsə, peşəkar həkimlərə müraciət edin. Bizim dəyərli həkimimiz stomatoloq Könül Qamanovaya və saçıma görə də elə Elnar öz saçını düzəltdirə bilər, təşəkkür eləyə bilər. Mən niyə təşəkkür eləməyim ki? Saç düzümə görə də təşəkkür etmək istəyirəm. Adaşım Anar İsmayılova Xətai rayonunda fəaliyyət göstərir. Barber Shop 23. Yəni onun belə deyim də öz yerinin, məkanının adıdır. 050 420 7507 bir daha da qeyd etmək istəyərdim. Anar İsmayılov, təşəkkür eləyirəm sənə. Hörmətli qeyd etmək istəyərdim ki, tamaşaçılar, Elnar özü Sumqayıtda anadan olub və elə Sumqayıt Dövlət Dram Teatrının da aktyoru. Bugün Məzahir Süleymanovun anadan olan günüdür. Bizim çox dəyərli aktyorumuz. Yeni yaşınız mübarək olsun Məzahir müəllim. Həmişə bax belə şıq, sağlam, gümrah qalasız. Bir aktyor olaraq, bir şəxsiyyət olaraq sizi çox sevirik. Yeni yaşınız mübarək olsun. Və hörmət tamaşaçılarımız, birazdan yeni bir klip gələcək. Təbii ki, Elnardan yox. Səidənin yepyeni bir klipidir. İlk dəfə təqdim edəcəyik burada biz. Amma qısa reklam aramız var. Qısa reklamlardan sonra biraz da yaxın əyləşin. Səidə
Dadaşova sevərlər bu klipi belə deyim də izləyəcəklər. Klipin məqamıdır mı? O zaman gəlsin mi klipimiz? Gəlsin. Buyurun. Yuxum yoxdur bir tək mən yatamırım geceləri zülmətə da bilirsən qatamıram geceləri yorulmuşam göz yaşından ruhum yaşlı öz yaşından nə oldu nə başından atamıram geceləri yuxum yoxdur bir tək mən yatamıram geceləri zülmətə dad bilirsən mi qatamıram geceləri yorulmuşam göz yaşından ruhum yaşlı öz yaşından nə oldu nə başından atamıram geceləri nə sən məni əndən alma nə gündüz gəl gecə qalma sevgi adlı derya olma batamıram geceləri dərdəlindən bacalıram gündən günə bacalıram dərgahına ucalıram çatamıram geceleri ne sen beni benden alma ne gündüz gel gece kalma sevgi adlı derya olma batamıram geceleri derdelinden bacalıram günden güne bacalıram dergahına ucalıram çatamıram geceleri bilirsen katamıram geceleri yorulmuşam göz yaşından ruhum yaşlı öz yaşından ne oldu ne başından atamıram geceleri yokum yoktu bir tek benim yatamıram geceleri zulmete de bilirsen mi katamıram geceleri yorulmuşam göz yaşından ruhum yaşlı öz yaşından ne unudu ne başından atamıram geceleri ne senleri benden alma ne gündüz gel gece kalma sevgi adlı derya olma atamıram geceleri derdelinden bacalıram günden güne kocalıram dergahına ucalıram çatamıram geceleri ne senleri benden alma ne gündüz gel gece kalma sevgi adlı derya olma batamıram geceleri derdelim ben bacalıram günden güne bacalıram dergahına ucalıram çatamıram geceleri. Mükemmel. Bu mahnı tutacak. Bu mahnı tutacak. Mükemmel idi. Klipalda çekilmişti bunu. Bunun Bakı'da çekilip çok güzel güşelerimizde. Doğrudan eli bir mekanlar seçip ki Xaqaniyə buradan teşekkürümü bildiririm. Rejissorumuz. Artık ekranda da görsənir öyle bak burada. Eli bir şablon bir yer seçmeyeyim. Çok hoşuma geldi. Azacık da olsa görüntülü istedik insanlara bunu sevdirek. Hı-hı. Ve buradan elbette ki Murad Zeynal'a teşekkürümü çok değerli dostumuz, bestekar, özü bestekar, müğayyini Murad Zeynal. Sözleri, yani musikisi Murad Zeynal'ındır. Sözleri ise elbette ki bizim Firuze Səməd kızı, çok güzel şairimiz. Çok sağ olun. Senin repertuarında belə mahnı olmamıştı. Sırf bu səpkide. Sırf bu səpkide mahnı olmamıştı. Çox, mən bilirsən ki o qırmızı alma kimi qırmızıyam da deyəcəm sənə. Bilirəm, bilirəm. Çox hoşuma geldi. Arif Səlimov'da inanırsan eşitdi. Buradan öpürəm Arif'i. Bu yaxınlarda da inşallah güzel bir duetlerimiz olacak Arif'le. Bizim artık işbirliğimiz olacak. Mükemmel səs. Mən istəyirəm ki Arif'in o güzel ürəyini
bilirlər, amma daha da o mənə dedi ki, səhərdə gecələr mahnısı, mən bilməzdim ki, sən o gecələr mahnısı səhər repertuarında belə bir bu səbqidə mahnı ola. Xeyirli uğurlu olsun. Çok teşekkür eləyik. Çox sağ ol əzizim. Deməli aranjmanı demədim. Çox üzr istəyirəm. Aranjman Röşən Muhammedə təşəkkür edirəm. Ayın 26-sı sənin doğum günün olanda onun elə həmin günü İlşən Cəbrayılov da qonaq idi. Deyir teatrda üzbəüz gəlmişik. Həmin günü bir yerdə də oturmuşuq. Deyir inanırsan anar. Heç deyir ağlım nə yaxşı deyir. Bax sən yadımıza salırsan, eləyirsən. Allah sənə ömür versin. Neçə yaş oldu? Yubiley idi deyəsən. 41. Yaxşı. Anar Allah sənə canı sağ olsun. Çox sağ ol. Mən olmaz. Elə həmişə hər yer deyirəm. Doğrudan Anar çox diqqətçil insandır. Həqiqətən. Yəni bu günə kimi bəlkə bu son bəlkə 15-20 ildə olmayıb ki, Anar bir dəfə də olsun. 15 yaşından günümü qeyd edəməsin. 15 yaşından deyirəm ki, Elnarın ad günüdür. Ayın 26-sında. Buradan yeri gəlmişkən Anar Heybətovla danışdım. Füzuli müəllimi buradan salamlayıram. Hüseynovu çox sevdiyim aktyorlardan biridir. Onu da var olsun. Allah can sağlığı versin. Və qeyd etmək istəyərdim ki, hörmətli tamaşaçılarımız hal-hazırda elə xeyirli axşamlara tamaşa etməkdəsiniz. Həftə içi 5 gün ərzində saat 21-də başlayan proqramımız düz 23-ə qədər davam eləyir. Sabah qonaqlarımız var. Sabah Vüqar Muradov burada olacaq. Vüqar bariton kimi onu tanıyırsınız. Miau miau miau. Pişik Günel də gələcək bizim qonağımızdır. Günel Ələkbərova. Maraqlı söhbətlər olacaq. Və qeyd etmək istəyərdim ki, hörmətli tamaşaçılarımız dünən çox dəyərli bir sənətkarımız olan xalq artisti, çox sevirəm bu insanın yerişi, duruşu, Zaur Rzayevin yaşının üstünə yaş gəlirdi. Baxmayaraq ki, yaş fərqi var aramızda, amma Zaur müəllimlə bir dostluq. Yəni, çox sevirəm bu insanın və Azərbaycan mədəniyyətinə də illərdir ki, xidmət göstərir öz peşəkarlığı ilə, gözəl ifaları ilə, gözəl ailəsinin adından, öz adımızdan, kollektivimiz adından bir də ürəkdən təbrik edirəm və Zaur müəllim, yeni yaşınız mübarək olsun. Maşallah, bizə o qədər yazırlar, qulaq asırlar. Yer gəlmişkən qeyd etmək istərdim ki, bütün belə deyim də bizə izləyən hər bir tamaşaçıya ayrı-ayrıqda təşəkkür eləyirəm və bizə yazırlar ki, axşamınız xeyir olsun, sizi Gəncədən izləyirik. Səidə xanıma sevginimizi çatdırardınız. Səidə xanım bütün mövzularda haqlıdır. Səidə xanım bizim sevimimizdir. Lənkərandan Salih, Lənkəran sənin doğma yurdundan. Ay qardaş, doğma yurdun. Neçə müddət o serial çəkiləndə Uran suyundan içdin, çörəyindən datdın. Bugün özündə də elə bilirlər, mən Uralıyam. Bəli, Salih adında tamaşaçımız yazır ki, yerimi salamlayıram. Eşq olsun, eşq olsun. Sonra atəşli salamlar deyərdiniz, zəhmət olmasa sizi izləyirik. Çox maraqlı proqram gedir. Daha bir tamaşaçımız yazır ki, Yevlaqdan izləyirik. Sizin verilişiniz çox gözəldir, təşəkkür eləyirik. Və təşəkkür, axşamınız xeyir olsun. Mənim hobbim sizin verilişinizdir. Sizi çox izləyirəm, çox sağ olun. Həkimlərimiz də superdilər. Anar bəy, o qədər düzgün deyirsiniz ki, hər dəfə biz sizi elə Naxçıvandan izləyəndə biz onların paltarlarına tamaşa eləyirik. Bahalıdır paltarları. Səidə xanımı çox sevirəm. Onu fanatıyam, çox sevirəm. Səidəni kim istəmir ki? Səidəni hamdan qabaq mən çox istəyirəm elə. Səidə mənim gözümün qabağında böyüyüb. Mənə Rafael Dadaşovun o əmanətidir. Hörmətli xanımlar, Arzu xanım, sizi tanıdığıma çox şadam. Bahar xanım, sizi tanıdığıma çox şadam. Həmişə Bahar ətirli. Arzu xanım böyük bir müəssisəyə, Florence Tibb Mərkəzinə rəhbərlik eləyir. İnşallah gələcəm, bir dəfə sındıracam tilsimi, gələcəm bir çayınızdan orada içməyə. Florence Tibb Mərkəzinə dərin təşəkkürümü bildirirəm. Arzu xanım Məhərrəmova, Bahar Novruzova, səhədə gəl əzim, gəl mahnınla yekunlaşdıraq. Və mənim əziz dəyərli qardaşım, əməkdar artist Elnar Qaray bizim qonağımız oldu. Minnətdaram sizə. Buyur əzim və bir neçə gün bundan qabaq da, yəni ki, ilk başlayan kimi də kişinin adını çəkdi, ad günü idi onun. Maqanın ad günü idi. Bir ona da maç göndər. Yaxşı ki, o var. O sənin həyatına gələndən Allah təala bir oğul payda verdi. Sənin sənətində də böyük uğurlar oldu. İyi bitirən. Mahnımız. Yanvarın ikisi ad günüdür. Öpürəm mən ürəyimi onu. Can yoldaşımı. Gəlsin gülüm gülüm. Sətirlər yazdım, nə misralar çizdim. Nə sətirlər yazdım, nə misralar çizdim. Sənə bu şeiri yazdım, sənə bu şeiri yazdım.
gülüm gülüm, gülüm gülüm gülüm, benim yarım gülüm, gülüm gülüm gülüm. Sen nur menkemi, ay eşkimin şemi. Sen nur menkemi, ay eşkimin şemi. Seninle her gemi, seninle her gemi. Ölüm gülüm bölüm, ölüm bölüm bölüm, benim yarım gülüm, gülüm gülüm gülüm. Çekim, beni hoştur çekim. Zülüm zülüm zülüm, zülüm zülüm zülüm, benim yarım gülüm, gülüm gülüm gülüm. O kaşkabağlar için, gülen yanaklar için, o kaşkabağlar.